Məlumatlara görə, birinci müqavilə klubun icazəçi direktoru Abbas Əliyasov ilə Fruzanın arasında razılığa gəlindikdən sonra imzalanıb. Oyunçu ilə klub arasında uzunmüddətli müqavilənin imzalanmasında Traktor tərəfdarlarının tələbi də nəzərə alınıb. Bundan əvvəl komanda tərəfdarları oyunçularla bir neçə illik müqavilənin bağlanmasına tərəfdar olduqlarını elan etmişdilər. Klub məsulorlarının komandanın kapitanı Mehdi Kiyanı ilə də razılığa gəldiyi bildirilir. Məlumatlara görə, yaxın günlərdə Kiyanı ilə bağlanan müqavilənin müddəti uzadılacaq. Azərbaycan klubunun yeni sahibi Məhəmməd Rıza Zenuzi güclü oyunculardan ibarət komanda təşkil edəcəyini bildirib. O, komandaya xarici baş məşqçi cəlb edəcəyini də açıqlayıb. Klub sahibinin qərarına əsasən, yeni baş məşqçi təyin olunanadək komandaya Rıza mühaciri nəzarət edəcək. Mühaciri böyük ehtimalla xarici baş məşqçinin köməkçisi kimi komandada fəaliyyətini davam etdirəcək.